Xəzər rayon polis idarəsində əməkdaşları Şüvalan qəsəbəsində bir mövsüm ağa ziyarətgahından oğurluq edən 21 yaşlı gənci saxlayıb. Xətay polisi isə Türk vətəndaşına qarşı soyğunçuluq edən şəxsləri ələ keçirib. Həftə ərzində daha bir neçə oğurluq faktları qeydə alınıb ki, onların da üstü istizlərlə açılıb. Xəzər rayonunda ziyarətgahdan oğurluq edən şəxs yaxalanıb. Hadisə Şüvalan qəsəbəsində yerləşən Mir Möhsün Ağac ziyarətgahında baş verib. Bir neçə dəfə ziyarətə gələnlərə məxsus çanta və əşyaların oğurlanması barədə rayon polis idarəsinə ərizə ilə müraciət olunub. Xəzər rayon polis idarəsinin keçirdiyi əməliyyat istintaq tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Əmir Mamayev yaxalanıb. Mamayev Əmir Rövşanoğlu 3 yanvar 2013-cü il tarixdə Xəzər rayonu Şüvalan qəsəbəsində yerləşən Mir Möhsün Ağa ziyarətgahında vətəndaş Aslanova Aynur Sabir qızının əl çantasından 1200 manat pulu gizli talayıb zərər çəkmiş şəxsə xeyli miqdarda maddi ziyan vuraraq oğurluq etmişdir. Əmir Mamayev isə qeyd olunan yerə gəlməkdə məqsədinin oğurluq deyil, ziyarət etmək olduğunu bildirib. Lakin ziyarət edən qadının çantasının açıq olması və oradakı pullar onun nəfsinə yenilməyə məcbur edib. Bölünə keçəndə qadın zuqasının ağzı açıq idi. Gördüm pul var onun içində, çox. Götürdüm, çıxdım oradan. Qaydım maaş ödəmiləndə, maaş ödəmiləndə içində saydım 200 manat pul idi. İstintaq gedişində məlum olub ki, Əmir Mamayevin əməlləri bununla bitmir. O, ziyarətgahdan edilən bir neçə oğurluğa da öz imzasını atıb. Bundan başqa o, 6 fevral 2013-cü il tarixdə həmin ziyarətgahda vətəndaş İsazadə Amid Rızaoğluna məxsus Sony Ericsson markalı mobil telefonu, həmçinin vətəndaş Babayev Anar Qaraoğluna məxsus içərisində 260 manat pul, Kapital Bank'ın plastik kartı ve kol saati ve Nokia markalı mobil telefonu olan görəcəyini gizli talar. Mescidin içinde cemaat yığılandan sonra namaz qalan vaxtı. Getdim zahid bu donan telefonu götürdüm. Bir de geldim kuşkanı giyindim çıxdım. Geldim maaş ödəmirəndə. Maaş ödəmirəmişdən qalaq. Kuşkanın içinde kaşığı çıxartdım 260 manat pul vardı bir tane telefon. Əmir Mamayev oğurluq yolu ilə əldə etdiyi mobil telefonları şəhərin müxtəlif hissələrində dəyər dəyməzinə satıb. Faktla bağlı Xəzər rayon polis idarəsində cinayət işi açılıb. Əmir Mamayevin digər oğurluq faktlarının da olması istisna edilmir. Araşdırmalar davam edir.